Bugün Salyandan bir grup şehid anası ve igid gazilerimiz Şuşa torbağına ilk defa sefer ettiler. Bugün onlar Şuşanı etraflı gezdiler. Onlar evladlarının şehid olduğu yerlerde oldular. Bu torbağların alınmasında 44 günlük vətən müharibəsində canından keçmiş gənclərimiz şəhid olmuşdur. Bu şəhidlərin ruhu qarşısında baş əyirəm. Şəhid anaları çox təsirləndilər, göz yaşlarını saxlaya bilmədilər. Həmin valideynlərin övladlarının ruhu qarşısında baş əyirəm. Həmin valideynlərin evlad böyüdüb, boya başa çatdırıb, tərbiyə verdikləri üçün onların qarşısında baş əyirəm. Və biz daim şəhidlərin yanındayıq. Onların ruhu bizlere köməkçi olsun. Biz daim müharibə iştirakçılarının, veteranların, qazilərin yanındayıq, şəhid analarının yanındayıq. Salyan rayon Təhsil İşçiləri Həmkarlar Təşkilatının təşəbbüsü ilə qazi və şəhid ailələri uzun müddət səbirsizliklə gözlədiyimiz və görmədiyimiz Şuşa torpağına qədəm qoymuşuq. Düz koşmuşum çekeni. Ben Elmar Daşlamelov'un anasıyam. Ben oğlumdan fəxr edirəm. Şəhid olsa fəxr edirəm balamın. Başımın tacıdır, baş ucalığımızdır. Gəlmiş ucudur düzünə Şuşağa, gəlmiş ki balamızın iyin buradan alaq. Balamızın ruhu buradadır. Şəhid cəmi şəhidləri Allah rəhmət etsin. Məkanları cənnət olsun. Allah analara səbir versin. Ana, bax, bugün siz Cıdır düzündəsiniz. Bəli, Cıdır düzündəyik, Şuşadıyıq. Oğlumun öz arzuları idi ki, mən Salyan rayonundanam. Gəlib elə söyük, Salyan rayonunda yeyib çərik. Olmasa Şuşada Xan kəndində. Allah qoysa, qalib ölküyük biz Allahın köməkliyinə. Mən öz şəhid səməndarımla fəxr eləyirəm ki, bu cür qəhrəman, igid oğlanlarımız var. Bu torpaqlarımızı azad elədilər. Hər yerdə biz tanındık ki, azad ölküyük. Bora getirin. İlham Məlif. Koyun ayıq tutusunda vagonların yığıb göndərmişdilər. İlham Məlif. Ama billət bək edin. O hanımlar da sizlendi. Şəxsən mən bura görməmişdim, heç ağlıma da gətirməzdim ki, nə vaxtsa bura gəlib. Əla.